Salam, hər vaxtınız xeyir olsun. Yenidən STV Neferinə sizinlə görüşə gəlmişik. Dünyada baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Xoş gördük, hörmətli tamaşaçılar. Mən də sizi salamlayıram və keçid alıram xəbərlərimizə. Ümumdünya Səhiyyə Təşkilatı Türkiyədə baş vermiş zəlzələni səhiyyədə 3-cü dərəcəli fövqəladə hal elan edib. Ümumdünya Səhiyyə Təşkilatının Avropa direktoru Klugi bununla bağlı açıqlama verib. O bildirib ki, təşkilatın idarə heyəti Türkiyə və Suriyada baş vermiş təbii fəlakətin yaratdığı fəsadları nəzərə alaraq mövcud vəziyyəti səhiyyədə ən yüksək səviyyə hesab edilən 3-cü dərəcəli fövqəladə hal kimi qiymətləndirib. Bu isə o deməkdir ki, üst zərər çəkmişlərə bütün lazımi yardımı göstərəcək. Təşkilat bütün dünya ölkələrini buraya yardım etməyə çağırıb, eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatının axtarış xilas etmə işlərini və yaralılara göstərilən tibbi yardımı yüksək qiymətləndirib. Bəli, həqiqətən də hadisənin, faciənin, yəni miqyası çox böyükdür. Yaralılara bir daha Allahdan şəfa diləyirik və davam edirik növbəti xəbərimizlə. Fransada həmkarlar ittifaqlarının pensiya yaşının 62-dən 64-ə qaldırılmasına qarşı ölkə boyu kütləvi aksiyalar davam edir. Nümayişlər ixtişaşlarla müşayiət olunub. Parisin mərkəzindəki yolların bir hissəsi günün sonuna qədər avtomobillər üçün bağlanıb. 11 minə yaxın hüquq mühafizə orqanı asayişi qorumaq üçün səfərbər edilib. Tətil edən ilk olaraq nəqliyyat işçiləri olub. Ümumi Əmək Konfederasiyasının çağırışı ilə regional qatarlara, o cümlədən ölkənin mərkəzi rayonlarına xidmət edən briqadalar işə gəlməyiblər. Həmkarlar ittifaqları Fransada baş tutan 3-cü ümummilli aksiyanın hakimiyyət orqanlarının pensiya yaşını artırmaq planlarına qarşı mübarizədə dönüş nöqtəsi olacağını gözləyirlər. Təşəkkür edirəm Aynur xəbərin üçün. İspaniya hökuməti pandemiya səbəbindən tətbiq edilən ictimai nəqliyyatda qoruyucu maskaların məcburi taxılmasının ləğvini təsdiqləyib. Bu barədə ölkənin Səhiyyə Naziri Carolina Darès məlumat verib. Onun sözlərinə görə, ictimai nəqliyyatda maskalardan məcburi istifadənin ləğvini nəzərdə tutan təşəbbüs bir neçə günə qüvvəyə minəcək. Ancaq bu vasitədən hələ də xəstəxanalarda və apteklərdə istifadə etmək lazımdır. Bildirilir ki, bu yaxınlara dək İspaniya Avropada ictimai nəqliyyatda maska taxmağın məcburi olduğu yeganə ölkə olaraq qalırdı. Qeyd edək ki, pandemiyanın ortasında ölkə rəhbərliyi hər yerdə, o cümlədən küçədə maska taxmağı məcburi etmək qərarına gəlib, epidemiya vəziyyəti yaxşılaşdıqca hakimiyyət məhdudiyyətləri tədricən yumşaldıb. Aha. Növbəti xəbərimizlə davam edirik. 60-a yaxın qadın Fransanın L'Oreal ətir və kosmetika şirkətini saç düzləşdirici vasitələrə görə məhkəməyə verib. Chicago Federal Məhkəməsində qaldırılan iddialarda bu məhsulların xərçəng və digər xəstəliklərə səbəb olan təhlükəli kimyəvi maddələr daşıdığı iddia edilir. İddiaçıların sözlərinə görə L'Oreal rəhbərliyi bundan xəbərdardır, lakin onları satmaqda davam edir. İddialar Milli Səhiyyə İnstitutunun alimlərinin araşdırmasının dərcindən sonra qaldırılıb. Təcrübənin nəticə Nəticələrinə görə kosmetik vasitələrin tərkibində olan kimyəvi maddələr, o cümlədən ətirlər, parabenlər və ftalatlar insanın endokrin sistemi üçün təhlükə yaradır. Xüsusilə sadalanan komponentlərin uşaqlıq yolu xərçənginə səbəb olduğu ortaya çıxıb. Brend isə bu iddiaları rədd edib. Açıqlamada qeyd edilib ki, məhsulların təhlükəsizliyindən tam əminik, qaldırılan iddiaların heç bir hüquqi əsası yoxdur. Təşəkkür edirəm məlumatın üçün Aynur. İsrail mülki xilas edicilər dəstəsi ilə yanaşı müdafiə qüvvələrinin tibbi yardım heyətini də Türkiyəyə göndərib. Müvafiq məlumatı İsrail Xarici İşlər Nazirliyi yayıb. Məlumata görə tibbi yardım heyəti zəlzələdən zərər çəkmiş ərazilərdə səhra hospitalı yaradacaq və ehtiyacı olanlara tibbi yardım göstərəcək. Qeyd edək ki, İsrailin axtarış xilas etmə qrupunun birinci hissəsi artıq Türkiyəyə çatıb. Bəli, hətta regionda, yəni Türkiyə ilə münasibətləri yaxşı olmayan siyasi baxımdan ölkələr belə Türkiyəyə yardım göstərir və qeyd edirlər ki, bu sırf insanlıq naminədir. Davam edirik növbəti xəbərimizlə. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Ghebreyesus Kahramanmaraşda baş verən zəlzələrlə əlaqədar Türkiyə səlahiyyətləri ilə əməkdaşlıq edəcəklərini bildirib. Belə çətin gündə yanınızdayıq deyə Tedros Ghebreyesus qeyd edib. Axtarış xilas etmə əməliyyatlarının davam etdiyini deyən üstün rəhbəri davam edən zəlzələlərin və əlverişsiz hava şəraitinin bu əməliyyatların həyata keçirilməsini çətinləşdirdiyini bildirib. Direktor həmçinin təşkilatın kommunikasiya şəbəkəsini və təcili tibbi yardım qruplarını səfərbər etdiklərini də qeyd edib.
Xəbərlərimiz davam edir, dəyərli izləyicilər. Qazaxıstan Prezidenti Kasım Jomart Tokayev öz şəxsi iqamətgahlarını uşaqların ehtiyaclarının ödənilməsi üçün yerli hakimiyyət orqanlarının ixtiyarına verib. Həmin binalardan istifadəni vilayət rəhbərləri müstəqil şəkildə müəyyənləşdirəcək. Bu məqsədlə işçi qrupu yaradılıb, iqamətgah binalarından uşaq sağlamlıq mərkəzi, istirahət yerləri və ya bağça kimi istifadə edilə bilər. Aha, təşəkkür edirik Günay məlumatın üçün. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağımız əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə sizinlə sağlaşırıq. Salamat qalın, özünüzü qoruyun. Hələlik.